Əzizim vətənlərim, keçən həftə hamı şahidi oldu ki, şəhid ailələri bir araya gəldi, bağ saldı şəhidlər bağı və biz onun davamı olana hal-hazırda indi 300 ədəd ağac sifariş vermişik, yoldadır, gəlir və belə deyək də bizim də yol uzaqlığını nəzərə alaq və gedikən şəhid ailələri var, onlar da hal-hazırda birazdan indi satacaqlar və biz başlayırıq bir 300 ağacın yerin qazı. Başlayırıq ki, yenə o bağ salma işini davam etdirək. Və əlbəttə ki, şəhid ailələri, hər birisini salamlayıram. Ağsaqqal, bir xeyir dua verin bu bağla bağlı. Allah xeyir versin. Çox gözəl təşəbbüsdür. Bütün şəhidlərə Allah təala rəhmət eləsin. Onların ailələrinə can sağlığı arz edirəm. Və bu bağdan da bəhrəsini götürsünlər. Amin inşallah. Buyur. Gün o gün olsun ki, bu saldığımız şəhidlərin adını saldığımız bağın bəhrəsini görək. Gənc nəsil, gələcək nəsil bunun bağrına yedikən yada salsınlar ki, belə şəhidlərimiz olur. Amin inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Təşkilatçılığından da Allah ömrümüzün eləsin. Sağ ol. Sağ ol. Allah xeyir versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gün o gün olsun onun bu gözəl bağın bəhrəsini görək. Gələcək nəsillərdə nümunə olsun. Amin inşallah. Allah bütün şəhidlərə rəhmət eləsin və arzu edirəm ki, bu ən müqəddəs yerlərdən biri olsun. Olacaq da. Sabır müəllim inşallah və burada Allahın köməyinə bir lövhə düzəltdirəcəyik. Nə qədər bizim rayonun şəhidləri var, hamısının şəklini vuracağıq. Və burada indi şəkillər çəkilir də kimlər işləyir, gəlib burada axsaqqal kimi belə deyək də bizə bir axsaqqallıq eləyir, göstəriş verir. Onların da hamısının o bura toplaşan şəhid ailələrinin də şəkillərini bir tərəfdən vuracaq, o da bir xatirə olsun inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah özü-özə xatirinə burada cəm olmuşuq. Allah təala bizim bu cəmliyimiz, mehribançılığımızı daim eləsin. Daimi bu şəhidləri yad eləyək. Bunu öndərimiz Heydər Əliyevalı bir daha rəhmət eləsin. Rəhmətlik o vaxtı deyib ki, hətta bir gün döyüşdə olan insanlar veteran sayılır. İndi ona görə də bu veteranlar adından bütün şəhid ataları qarşısında baş əyirəm və onlara səbir diləyirəm. Və bir gün onlar fikirləşməsin ki, onların övladları həyatda yoxdur. Onlar var, hamısı həyatda var. Allah onlara bir daha rəhmət eləsin, qəbirlərin nurla da olsun. Amin inşallah. Bərəkətli olsun. Allah şəhidlərimizə də rəhmət eləsin. Allah xeyir versin. Amin inşallah. Allah şəhidlərə rəhmət eləsin. Bəyənilən işdir. Yaxşı işdir. Belə lazım idi. Allah kömək olsun. Dünənlər bir tədbirdə idik. Sağ ol. Var ol ki, elə deyən kimi də hər biriniz qoşulduğunuz bu təşəbbüsə. Allah köməyiniz olsun. Allah balalarınızın ruhunu şad eləsin. Sağ ol. Allah hamdolsun. Axsaqqal. Məşhur olsun. İnşallah. Bax, elə sizlər də gəlib ağaçların kölgəsində oturub, bir çay çay ilə rəhbərlik eləyəsiniz, bir ağsaqqallıq eləyəsiniz. İnşallah biz cavanlarda o meyvələri yığaq, çatdıraq şəhid ailələrinə. Hə, bu cavan oğlan. Yorulmayasan. Çox sağ olun. Demişsiniz. Hə, ürək sözünüz demişsiniz. Dəsən biraz daşdığa çıxıbdır yer. Yer zamanı nə tədir vəziyyət? Elhamdülillah, şahid, çox sağ olun. Allah köməyin olsun. Cümləmizə. Sən bütün işlərdə fəal xan. Allah razı olsun səndən. Cümləmizə. Yorulmayasan, qardaş.